gündəlik kitab oxumağa nə qədər vaxt ayıra bilirsiniz? Mən kitab əlimə düşəndə səhərdə o kitabı oxumamış yatmırdım. Oxuyurdum axıraca kitabı. Belə qalın kitabı da axıraca oxumasam yatmırdım. Həvəskardım oxumağa. Dreiser, nə bilim, kimi deyirsən, Lope de Vega, çox belə yazıçılardan oxumuşam. Pushkin, sonra Tolstoy. Kitabların çoxsunu oxumuşam. Hansını deyirsiniz, mən çünki rus gizlişli olmuşam. Burada yaşamamışam, Rusiyada, Moskvada yaşamışam. Belə kitabları çoxsunu oxumuşam. Elə olur ki, 3 saat, 4 saat, gecələrdə bəzən ehtiyac duyduğum kitabları götürüb təkrar oxuyuram. Mən 4-cü sinifdən mütaliə ilə məşğulam. Evimizdə bütün dünya ədəbiyyatını oxumuşam, rus klassiklərini oxumuşam. Hind yazıçıları, Tagorun bütün cildlərini oxumuşam. Tolstoyu, Bunini, Leskovu. Demək olar ki, mənim həyatım kitablardan olub. O Maksim Qorkinin bir sözü var, düzü, sovet sözüdür. Amma deyir ki, mən də olan bütün yaxşı cəhətlərə görə kitaba borçluyam. Mən də olan bütün cəhətlərə görə kitaba borçluyam. Mən o kitablara kitabdakı qəhrəmanlara bənzəmək istəmişəm həmişə. Tolstoyun Hərb və Sülh əsərində Maşaya oxşamaq istəmişəm. Onun sıra Ovodda birini oxşamaq istəmişəm, Zimmiyə oxşamaq istəmişəm. Hələ ki, vaxt ayıra bilmirəm müəyyən qədər. Vaxt ayıranda 1 saat, 40 dəqiqə, 45 dəqiqə vaxtım olur. Ancaq yay tətilində, o da 1-2 kitab həmin. Belə ancaq dərs kitablar. Müasir yazarlar oxumamışam, ancaq Nizaminin Xəmsəsini məsələn, belə klassik əsərlər oxumuşam. Belə mən oxumuram, yəni iş adamıyam da, amma vaxtım olsa da oxuyardım. Hindistanlıyam uzun. Burada işləyirəm 8 ildə çoxdan. Bakıya çox sevirəm. Kitab oxumağa. Mən işləyirəm, vaxt olmur kitab oxumağa. Oxuyanda rus oxuyuram və indiki hərflər oxuya bilmirəm. Əvvəllər oxuyurdum. İndi işlə əlaqədar öz vaxt olmur oxumağa. Yerli yazar kitabları bəyənirəm, amma oxumamışam, oxumuram. Yox, kitablar oxumuşam zamanında, məktəb vaxtı, məktəbdən sonra. İndi hal-hazırda elə vaxt da olmur, indi istədiyin kitabı tapmaq da olmur. Çünki əvvəllər hər kənddə, hər rayonun xüsusi kitabxanaları olurdu. Şəhərin özündə hər bölgədə kitabxana olurdu. İndi yoxdur kitabxana. Əldə satılan, tapsan, tapacan, tapmasan, tapmayacan. İndi neçə demək olar ki, bir 3-4 ildə oxuya bilmirəm. Bu 10 il ərzində mən yerli yazarların kitabını oxumamışam, amma ondan qabaq oxumuşdum. Köhnə kitablar İsmail Şıxlıdan, Süleyman Rüstəmdən, Əli Vəliyevin kitablarını oxumuşdum. Amma hal-hazırda demək olar ki, oxumuram, nə də marağım yoxdur. Bilirəm ki, indiki bir tərəfli mövqə bildirir, hamısı eyni xətt üzrə yazırlar, ona görə də marağımda da öyləm. Amma köhnə kitablarla əlbəttə boş olanda maraqlanıram, oxuyuram. Kitablara qarşı maraq necədir? Çox yaxşıdır. Gəlirlər, alırlar kitabları. Tutaq ki, günə haradasa 30-50 belə kitab alırlar. Əsasən bədii kitablar, yeni kitablar alırlar. Sonra detektivlər, belə, psixoloji kitablar. Rus dində də kitablarımız var, onlardan da alırlar. Belə. Hər bir təbəqədə amma əsasən gənclər gəlirlər, kitablarla maraqlanırlar. Qiymətlər necədir? Qiymətlər, baxır da, 4 manatdan başlayır. Elləri var 20 manata, 15 manata. Bizdə indi indirmi təyə ona görə. Qiymətlərlə bağlı narazılar olmur. Yerli yazıçıların olur, amma əsasən xaricilər. Xarici kitablar alırlar, xarici yazıçılar.